Azərbaycanla Ermənistan indi sülhə daha yaxındır. Bu ifadəni son vaxtlar tez-tez eşidirik, çünki bunun real nəticələrini görürük. Daha doğrusu, görürdük. Delimitasiya və demarkasiya prosesinin uğurla davam etməsi, Qazaxın kəndlərinin bir güllə belə atılmadan Azərbaycana geri qaytarılması sülhə yaxınlaşmağımızdan xəbər verirdi. Lakin bu həftə fərqli mənzərənin şahidi oldu. Azərbaycan Müdafiə Nazirliyi ard-arda Ermənistanın Naxçıvan istiqamətində atəşkəs pozulması ilə bağlı xəbər yaydı. Elə məlumatın yayıldığı gün Ermənistan başnaziri Nikol Paşinyan bir ay ərzində Azərbaycana sülh imzalaya bilərək dedi. Bəs bu proses necə olur? Həm sülhdən danışmaq, həm də atəşkəsi pozmaq nəyə hesablanır? Ermənistan daxilində baş verən etiraz aksiyaları Paşinyanın ordu üzərində tam rəhbərliyini təmin edə bilməməsi açıq suallar yaradır. Atəşkəsin pozulması Paşinyanın oyunudurmu? Belə olduqda hansı sülhdən danışırıq? Jurnalist Tehran Orucoğlu proseslərə yerli və xarici ekspertlərlə nəzər salıb izləyək. Hesab edirəm ki, irəliləyiş üçün yaxşı imkanlar var. Hər halda Azərbaycan buna hazırdır. 2 ilə yaxındır ki, Azərbaycan-Ermənistan şərti sərhədində sakitçilikdir. Heç bir atəşkəs pozuntusu müşahidə edilmir. Son zamanlar Ermənistan hakimiyyətinin özünün reallıqlara adekvat formada aparmağa başlaması regionda sülhə olan inamı da artırmışdı. Amma bu həftə 2 illik fasilədən sonra sülh çağırışları fonunda atəş səsləri yenidən eşidilməyə başladı. Azərbaycanla sülh müqaviləsini bir ay ərzində imzalaya bilərik. Qəribədir ki, Ermənistan tərəfi həm sülhdən danışır, həm də atəşkəsi pozur. Ermənistan geridə qoyduğumuz həftə Naxçıvan istiqamətində mövqelərimizi bir neçə dəfə hədəf aldı. Sülhlə bağlı açıqlamalarla əməli davranışın üst-üstə düşməməsi bir çox suallar yaradır. Nikol Paşinyanın məqsədi nədir? Ermənistan sülhdən qaçır. Mən hesab edirəm ki, sülhlə bağlı çağırışlar nə qədər adekvat və real olsa da və Ermənistanın Azərbaycanın təklif etdiyi şərtləri yerinə yetirməkdən başqa yolu qalmasa da, ölkə daxilindəki müəyyən o siyasi xaos və qarma-qarışıqlıqdan diqqət yayındırmaq üçün cəbhə bölgəsində müəyyən təxribatlar törədə bilər. Paşinyan siyasi müqaviməti daxildə daha da gücləndirməli və bu tip avantürist addımlar atmaq yerinə daha rasional, ağıllı siyasətçi qərarları verərək prosesi idarə etməyi bacarmalıdır. Atəşkəs sezonunun pozulması isə regionda təhlükəsizlik təhdidlərini artırır. Regiona diqqəti cəlb etmək naminədir. Ermənistanın yenidən silahlandırılması, revanş iddialarının gücləndirilməsi və həm də bunun daxili ictimai siyasi həyata proyeksiyası əsas hədəfdir. Hakimiyyət əleyhinə üsyanlar, nümayişlər, mitinqlər fonunda həm də ümumi Cənubi Qafqazda təhlükəsizlik təhdidlərinin gücləndirilməsi və onların artmasına dair bax, Ermənistanın siyasi rəhbərliyi bu cür qərarlar verir. Bakı çox yaxşı anlayır ki, Nikol Paşinyan ordu üzərində gücünü tam bərpa edə bilməyib. Ermənistan silahlı qüvvələrində revanşistlər, səhra komandirləri üstünlük təşkil edir ki, bu da Paşinyanın sülh çağırışlarını ləngitmək üçün onlar tərəfindən atəşkəsi pozması fikrini də əsas edir. Uzun müddətdir ki, atəşkəslə bağlı heç bir söhbət olmayıb, amma indi yenidən ortaya çıxıb. Bunda yaxşı heç nə ola bilməz. Təbii ki, Ermənistan ordusundakı revanşistlərin qalıqlarının hər cür təxribatlar törədə bilməsi ehtimalı var. Lakin bu vəziyyətdə mən Ermənistan hüquq mühafizə orqanlarının qərəzsizliyinə, daxili diversantlara aşkara çıxara biləcəyinə ümid edirəm. Çünki onlar ölkənin dövlətçiliyi üçün təhlükə yaradır. Atəşkəsin dəfələrlə pozulması isə Azərbaycanı cavab tədbirləri görməyə vadar edir. Bəs proses daha da böyüyə bilərmi? Azərbaycan qalib gəlib və bir maraqlı məqam da budur ki, Azərbaycanın qarşısındakı Ermənistan bütövlükdə həm hərbi baxımdan, həm siyasi baxımdan, həm də qüdrət baxımdan potensial olaraq o deyil. Yəni, müharibə başlayası olsa belə ki, həm müxalifətdə, həm miqdarda düşünürlər bəlkə daxil toqquşmaları, sərhəbdə hər hansı bir akt baş verməklə aradan qaldıraq və daha çox ölkə yönləsin o istiqamətdə. Bax, hazır ki, məqamda bu da həlledici deyil. Təbii ki, prosesin fərqli məcraya getməsi həm də Ermənistan daxili proseslərlə də bağlıdır. Revanşistlərin Paşinyanı devirmək üçün etiraz aksiyalarını hər gün aktivləşdirməsi sülhə gedən yolları bağlamaq hesablanıb. Paşinyan öz auditoriyasına qarşı ikili oyun oynamağa çalışır. O, Ermənistanın və özünün tezliklə Azərbaycanla sülh sazişi imzalamağa hazır olduğunu desə də, əslində sülh sazişi imzalamasını bilərəkdən gecikdirir. Əslində Azərbaycan çox yaxşı başa düşür ki,
tanış ölkə olan Ermənistanın konstitusiyasına dəyişiklik edilməsə, sülh müqaviləsi heç bir məna kəsb etməyəcək. Çünki konstitusiya bütün müqavilələrdən daha vacibdir. Həm atəşkəsin pozulması, həm Ermənistan daxili proseslər yaxın zamanda imzalanması gözlənilən sülh prosesini daha da uzada bilər. Elə bu səbəbdən, əgər Ermənistan rəhbərliyi sülhdə maraqlıdırsa, daha ciddi addımlar atmalıdır. Etirazların yalnız bir nəticəsi ola bilər. İxtişaşların bütün təşkilatçılara həbs olunacaq. Bunlar qətiyyən etirazçı deyil. Çevriliş məqsədi daşıyan küçə xuliqanlığıdır və dövlət də gec-tez buna uyğun cavab verəcək. Başnazir Paşinyan niyə tərəddüd edir? Yəqin ki, müxalifəti tamamilə gözdən salmaq və xalqa əsl terror simasını göstərmək istəyir. Amma gec-tez o, buna uyğun cavab verməli olacaq. Bir çox xaricdəki lobbilərdən asılı vəziyyətə düşmüş adamlar bugün Paşinyana qarşı vahid mərkəzdə birləşiblər. Baqrat Qalstanyan burada sadəcə olaraq bir piyon qismində iştirak edir. Əlbəttə, daxilində vəziyyəti gərginləşdirmək üçün hər cür dəstək göstəriləcək aksiyacılar, amma mən düşünmürəm ki, Paşinyanı devirəcək qədər yetər sayda aksiyacı olsun. Hər halda bugün Paşinyanı məcbur olduqları üçün dəstəkləyən qüvvələrin sayı onun əleyhinə çıxan qüvvələrin sayından daha çoxdur. Paşinyanı devir şüarı effektli olmayacaq. Çünki ölkədə çevriliş üçün Ermənistan əhalisinə yeni ideologiya lazımdır ki, insanlar niyə etiraz etdiklərini tam bilsinlər. Ermənistan elitasına Qərbdən, Rusiyadan və ya başqalarından ciddi maliyyə ayrılsaydı, bu məsələ ciddi ola bilərdi. Üstəlik etirazçılar parlamentdə razılığa gəlməlidirlər. Bu etirazçıların yaratdığı bir növ koalisiya olmalıdır və indi çoxluq Paşinyanın yanındadır. Real sülh üçün Azərbaycanın tələbləri mütləq yerinə yetirilməlidir. Yekun müqavilə üçün ilk növbədə sabitlik və atəşkəsə ciddi əməl edilməlidir. Həmçinin Ermənistan konstitusiyasının dəyişdirilməsi və əsas tələbimiz olan kommunikasiyaların açılması önəmli şərtlərdəndir. Konstitusiyanın preambula hissəsində Ermənistanın müstəqillik aktına istinad vardır. Müstəqillik aktında isə Qarabağın Ermənistanla birləşdirilməsinə dair fikirlər yer alır. Bu da tamamilə absurddur, çünki Azərbaycan ərazisində qondarma rejim də yoxdur və Azərbaycan tam öz suverenliyini təmin etmişdir. Hazırki reallıqlarla Ermənistan konstitusiyası uyğun gəlmədiyinə görə bu cür Azərbaycanın ərazi bütövlüyünə təhdidlər olan bir normativ hüquqi aktlar sistemi tamamilə dəyişdirilməlidir. Paşinyan nəyə arxayındır? İki vacib detal səbəb həllini tapıb bu ki, bir, Zəngəzur dəhlizinin açılması Azərbaycan strateji tələbi idi. İki, Ermənistanın konstitusiyasının dəyişməsi. Onda belə başa düşə bilərik ki, gizli danışıqlarda bağlı qapılar arxasında Azərbaycanla ciddi bir razılaşma əldə olunub və Ermənistan tərəfi əmindir ki, bu noyabr ayına qədər baş tutacaq. Biz də onda bu səmimiyyətə inana bilərik prinsipcə. Hazırda mövcud olan fundamental problemlər fonunda bir növ rəsmi Bakının sanki tez tələsi sülhə tələsdirmək məqsədi də daşımış ola bilər və sülh müqaviləsi Azərbaycan üçün nə qədər lazımdırsa 5 dəfə daha artıq Ermənistan üçün lazımdır. Ona görə də tələsik bir sülhə Bakının heç bir məqamda getmək kimi bir istəyi yoxdur. Ancaq Ermənistan üçün bu istəyin olduğunu ən azından hazırki etirazlar fonunda qiymətləndirə bilərik. Zaman Ermənistanın əleyhinə işləyir. Gün keçdikcə geriləməkdə olan İrəvan hakimiyyəti sülhlə bağlı bəyanatlarını əməldə təsdiqləməklə özünü xilas edə bilər. Atəş səsləri fonunda kövrək sülh isə bizə lazım deyil. Tehran Orcuoğlu, xüsusi olaraq diqqət efir üçün.